Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Mişanın Nikola çağırışı Rusiyanı qorxutdu, təhdid artdı. Gürcüstanın sabiq prezidenti Mikhail Saakashvili'nin Nikol Paşinyana müraciəti və bank getməyə və Rusiyanın bütün strukturlarından çıxaraq, Rus ordusunu ölkədən qovaraq, birbaşa AB-yə istiqamət götürməyə və hazırki şəraitdən, Rusiyanın Ukraynada bataqlığa girməsindən maksimum istifadə etməyə çağırması Ermənistanda ciddi müzakirə mövzusuna çevrilib. Axaraz xəbər verir ki, xüsusilə Rusiyanın təsir dairəsində olan və ya birbaşa Rusiyadan maliyyələşən media qurumları bu çağırışa qarşı təbliğata başlayıblar. Bəzi erməni politoloqlar hesab edir ki, bu Ermənistan dövlətinin dağılması üçün ən qısa yoldur. Onlar ciddi cəhdlə qərb yönlü siyasətin Ermənistanın başına ciddi fəlakətlər gətirdiyini, ərazi itkisinə məruz qoyduğunu sübut etməyə çalışırlar. Rus yönlü siyasi şərhçi Qriqor Balasanyan açıqlamasında deyib ki, bu müraciətin təşəbbüsçüsü Saakashvili deyil, onun ağası ABŞ-dır. Ola bilsin ki, onları buna Ermənistanın baş naziri Nikol Paşinyanın Strasburqdakı son çıxışı ruhlandırıb. Onlar səhvən hesab edirlər ki, mövcud vəziyyətdən, obyektiv və subyektiv səbəblərə görə Rusiyadan narazılıqdan istifadə edə bilərlər. Balasanyan Gürcüstanın NDB ilə əlaqələri kəsməklə və Avrasiya İqtisadi İttifaqına daxil olmamaqla nələr itirdiyini unutmamağa çağırıb. Baxın, adam başına düşən üdüm görə Gürcüstan və Ermənistan hansı yerdədir? Gürcüstan bugünə kimi nə NATO-ya, nə də Avropa Birliyinə üzv olub. Qeyd edək ki, 2022-ci il üçün adam başına düşən üdüm Gürcüstanda 6770 dollar 96-cı yer, Ermənistanda isə 5972 dollar 104-cü yer olub. Bu baxımdan Balasanyanın müqayisəsi qətiyyən yerində deyil. Belə aydın olur ki, Saakashvilinin Paşinyana çağırışı Rusiyanı ciddi narahat edib və Ruslar bunun arxasında konkret fəaliyyətin olması ehtimalını yüksək qiymətləndirirlər. Ona görə də Ermənistana qarşı müxtəlif ekspertlərin dili ilə hədələmələr artıb. Əsl soyadı Vardanyan deyilmiş, Azərbaycanda əsgərlikdən yayınıb. Avropanın iki qurumunun amnistiya istədiyi erməni əslində kimdir? Yeni Sabahaz Musavatkama istinadən bildirir ki, Dövlət Təhlükəsizliyi Xidmətinin həbs etdiyi Qarabağdakı xunta rejiminin təmsilçiləri içərisində xaricdə ən çox tanınanı Qukasyandan, Saakyandan və Arutyunyandan sonra meydana girmiş cəmi 4 ayı. Dövlət naziri olmuş Ruben Vardanyandır ki, bəlkə də buna təəccüblənməmək olar. Vardanyan indi onunla eyni taleyi, bəlkə də eyni kameranı bölüşənlərdən çox məşhurdur. Vardanyanı Azərbaycan hökumətindən azadlıqlığa buraxılması xahişi ilə kimlərin müraciət etdiyi haqda dəqiq bilgi yoxdur, bəlkə hələ həbsin üstündən bir müddət keçməsini istəyirlər. Çünki indi hər şey təzədir və Vardanyanın buraxılmasını istəyənlər təkcə rədd deyil, həm də ağır cavab ala bilərlər. Belə müraciətlər hələ publik yoxdur, amma Avropa Şurasının Nazirlər Komitəsi və Avropa İttifaqının belə bir bəyanatı artıq ortadadır. Həmin cümlə belədir, mühüm etimad quruculuğu tədbiri kimi biz bütün Qarabağ erməniləri, o cümlədən onların nümayəndələri üçün hər tərəfli amnistiya və hər tərəfdən sərt ritorikadan çəkinməyi gözləyirik. Zənnimcə, bu cümlədə avroidlər in bizdən, rəsmi Bakıdan nə istədiklərini izah etməyə ehtiyac qalmır. Deyirlər ki, ermənilərin nümayəndələrini həbsdən buraxın. Hətta bizə bunun hüququ yolunu da göstərirlər, hər tərəfli amnistiya ilə. İddia etmirəm ki, bütün bu bəyanatı məhz Detixanın təcridxanasında saxlanılan Vardanyana və digər separatçılara görə qəbul edilib. Çünki beynəlxalq qurumlar ilk dəfə deyil ki, Azərbaycana qarşı ağır cinayətlər törətmiş ermənilərin həbsdən buraxılmasını bu və ya digər şəkildə dilə gətirirlər. Yəni bu erməni nümayəndələri hələ çox bəyanatlarda rastımıza çıxacaq, buna öyrəşməmiz lazımdır. Prezident Əliyev 20 ildir hakimiyyətdir, ondan çox adamın azadlığı üçün müraciət ediblər, ölkəyə ən müxtəlif üsullarla təzyiqlər cəhdi də olub. Prezident Əliyev heç vaxt bəyanatlara və təzyiqlərə görə güzəştə getməyib, bunu Avropa Şurası da, Avropa İttifaqı da bilməmiş deyil. İndi isə Prezident Əliyevdən elələrinə amnistiya istəyirlər ki, bunun reallaşması ümumiyyətlə mümkün deyil. Vardanyan yəqin ki, digər dığaların cinayət işindən ayrılaraq mühakimə olunacaq. Çünki əvvəla o, Ermənistan vətəndaşıdır, bizim onu məsələn Azərbaycanda, Xankəndidə doğulmuş Arayq və digərləri ilə mühakimə etməyimiz bəlkə də doğru qərar olmazdı. Vardanyanın ittiham olunduğu maddələr ağır cinayətlər kateqoriyasına aiddir, amma onun istintaqa sensasiyon ifadə verəcəyini gözləməmək lazımdır. Niyə Qarabağa gəlib, niyə Rusiya vətəndaşlığından imtina edib, niyə qanunsuz rejimin dövlət naziri olub bunların hamısını indiyədək az qala bütün xarici telekanallara özü danışıb? Əlbəttə demədiyi xeyli maraqlı suallar da var.
Niye junta rejiminde kresloya oturan kimi Azerbaycan'a karşı düşmançılık retorikasını seçip, niye orta mektebi kızıl medalla bitiren Lomonosov adına Moskova Devlet Üniversitesi'ni kırmızı diplomla başa vuran Harvard'da, İtalya'da masterclass öğrenen nihayet uğurlu bir biznesmen hayatında dönüş ederek Qarabağ'a gelip burada yerleşip müstəqil artsaq uğrunda mübarizəyə başlayıb. Hem de elə bir ərəfədəki Azerbaycan torpaqlarının büyük hissəsinin azad etmiş, Qarabağ'da kalmış erməni əhalinin inteqrasiyası üçün hazırlıklara başlamışdı. Yəni ola bilərmi ki, Forbes'in siyasında yeganə varlı milyarder olan birisi Qarabağ'da müstəqillik perspektivi görsün, üstəlik buna inansın. Onun həbsindən əvvəlki müsahibələrinə nəzər yetirin, böyük əksəriyyətində bu erməni inamla danışırdı. Azərbaycanlıya nifrət aydındır, bəs bu inam nə idi, bunu anlamaq lazımdır. Rusiyanın adamı olması haqda onun burnu Xan kəndində görünəndən deyilirdi, sonra rəsmi şəkildə də bəyan edildi. O isə bu ittihamları Rusiya vətəndaşlığından imtina etməklə təmizləmək istədi, sonra Azərbaycan onun istifasına da nail oldu. Bu artıq ona xəbərdarlıq olmalı idi, amma Vardanyan getmədi və Azərbaycana qarşı revanşist bəyanatlar verməkdə davam etdi. Yalnız son bir ay, ay yarımda Vardanyan artıq isterik vəziyyətdə idi və gah Paşinyanı, gah separatçıları günahlandırırdı. Bu artıq Vardanyanın agoniyası idi. Ən son açıqlamasını antiterror əməliyyatından sonra vermişdi. Vardanyan demişdi ki, erməni silahlıları az qala şir kimi döyüşürdülər, döyüşəcəklər də. İndi isə Avropa qurumları deyir ki, bu Vardanyana, erməni nümayəndələrinə amnistiya verin. Vardanyanın Azərbaycan dövlətinə qarşı cinayətlərinə göz yumdunuz, bəs Ukraynada sanksiya siyasında olan Vardanyan haqda nə deyirsiniz? Ortaq olduğu şirkət Ukrayna əleyhinə müharibəni maliyyələşdirdiyi üçün Vardanyan bu siyahıya düşüb axı. Siyasi dustaq kimi tanıdığınız, mükafatlar verdiyiniz Aleksey Navalnının təsis etdiyi korrupsiyaya qarşı mübarizə fondunun Vardanyanın biznesi, çirkli pulların yuyulması ilə bağlı araşdırmasına nə deyirsiniz? 2020-ci ildə yayılmış hesabat internetdə açıq mənbələrdə hələ də var. Vardanyan haqda Rusiya mediasında çox maraqlı faktlar var, məsələn, sən demə, Vardanyan Moskva Dövlət Universitetini birinci kursunu bitirəndən sonra əskərliyə çağırılıb və Azərbaycanda hərbi hissələrin birinə düşüb. Amma necə olubsa, onun yerini tezliklə Ermənistana dəyişiblər. SSRİ dövründə öz ölkəndə xidmət etmək nadir hallarda ola bilərdi, necə olubsa, Vardanyana bu qismət olub. İkinci maraqlı fakt onun soyadı ilə bağlıdır, bunu da özü açıqlayıb. Vardanyanın dediyinə görə ana tərəfdən Gürcü qanı var babası və onun bacısı Türkiyədən köçürüləndə kiçik yaşlı olublar və bir erməni kəndinə gəlib çıxıblar. Onlardan soruşublar ki, atanızın adı nədir, onlar da Vardan deyiblər. Vardanyanlar belə artıb, amma özü deyib ki, sonralar kökünü axtarmağa çalışıb. Öyrənib ki, soyadları əslində Keşiş Balyandır. Beləcə, Azərbaycanda əskərlikdən yayınan Keşiş Balyan indi Detixanın təcridxanasında çay içməkdədir. Hələ belə çox aylar, illər var Vardanyan cinayətkardır və bunu Avropanın anlaması lazım.